Yeni Azərbaycan Partiyası ilə Türkiye'nin Hakim Partiyası, Ədalət ve Kalkınma Partiyası arasında 2021-ci ildə əməkdaşlıq barədə memorandum imzalanıbdır. Ve partiyalar yani bu memoranduma ve bu münasibetlere, bu əməkdaşlıqlara daim sadiqlik nümayiş etdirirlər. Əlaqələri getdikcə daha da genişlendirirlər. Her iki partiyanın öz xalqlarının tarixində, taleyində oynadığı rolda çox mühüm oxşarlıqlar var. Təsəvvür deyir ki, Azərbaycanda hakim partiya, Yeni Azərbaycan partiyası da meydana gələndə Azərbaycanda siyasi, iqtisadi böhran var idi. Eləcə də Ədalət və Qalqınma partiyasının da tarixinə nəzər yetirəndə bu partiyada Türkiyədə meydana gələndə aynan siyasi, iqtisadi böhran hökm sürürdü. Bu baxımdan hər iki partiya öz xalqlarının taleyində əvəzsiz rol oynayıblar, öz dövlətlərinin, xalqlarının inkişaf olunmasında, onların hər türlü problemlərinin aradan qaldırılmasında əvəzsiz xidmətlər göstərib və öz xalqlarına töhfələr bəxş ediblər. Azərbaycan xalqı türk xalqını dərin məhəbbətlə sevir. Və şübhəsiz ki, bizim hər bir Azərbaycan xalqının dilində belə bir ifadə var. Mustafa Kemal Atatürk'ün qeyd etdiyi kimi Azərbaycan xalqının sevinci sevinci kədərimiz kədərimizdir. Ulu Öndər Heydər Əliyevin tək millət, iki dövlət deyimi hər bir Azərbaycanın dilində əzbərdir. Məhz biz bu hisslərlə yaşayırıq. Qarşıda olan hər hansı bir problemimizin həllinə də məhz bu hisslərlə, bu duyğularla yanaşırıq. Bugünkü gəlişimizin məqsədi də yalnız və yalnız türk xalqının taleyində təbii ki, həll edici məqamlarda türk xalqının verəcəyi təbii ki, qərar hər birimiz tərəfindən böyük ehtiramla, hörmətlə təbii ki, qarşılanır. Biz, bizim çox hörmətli, dəyərli qrupumuzun rəhbəri Əhliman müəllim dediyi kimi hesab edirik ki, bugünkü Türkiyədə baş vermiş ictimai siyasi hadisələr türk dünyasının həyatında çox mühüm və əhəmiyyətli rol oynayacaqdır. Biz hesab edirik ki, Türkiyədəki hadisələri bugün bütün türk dünyası diqqətlə izləyir. Hər iki dövlətin başçısı Cənab İlham Əliyevin, Cənab Ərdoğanın türk dünyasının inkişafında əvəzsiz xidmətləri var. Hesab edirik ki, bu xidmətlər gələcəkdə də davamlı olacaqdır və hesab edirəm ki, bundan sonra da Türkiyə xalqı böyük uğurlara imza atacaqdır.